Sizin bir yerdə gözəl nəğmələriniz tamaşaçılara da xoş olur. Və hər dəfə biz istəyirik ki, Türkan Pərviz efirdə olsun. Türkan gəlir, Pərviz isə gəlmir ki, gəlmir. Amma çox sağ olsun bizim efirlərə bir dəfə də olsun mənim yəni zəngimi zəngimə yox deməyib. Zəng edən kimi bəli. Pərviz sənin sözünü heç zaman yerə salmır yəni. Hə? Pərviz heç zaman sənin sözünü yerə salmır. Çox sağ olun. Hər zaman da gəlib. Və inanıram ki, yeni proyektimiz olanda da elə burada qulaq asın, koordinatorumuz deyir ki, sən onun dilini sən bilirsən, özündür, gələcək. Allah var eləsin, zahar heç vaxt mənim sözümü yerə salmıyor. Təbii ki, hər şey qarışılır. Onu sən özün qazanmışsan, yoxsa mən deyənən yerdə dəli deyiləm, səndən asılacağım yoxdur, sənə ehtiyacım yoxdur, nə də sənin mənə. Yəni, sən elə bir zəngimizə, elə bir sözümüzü biz illərin dostuyuq, bir yerdə təbii ki, bir-birimizi gördük, gözümüzün önündə böyüdü Türkan, bayaq sən demişkən bu zirviyə gəlib çatdı. Onu deyən... Hə, o vaxtı Türkan, bu sən deyim, meyxana ilə dedim, özü güldü, mən o vaxtı zəngim. Yalan deyir, elə şey olmuşdur. Yox, mənim yanımda olmuşdur. Doğrudan. Allah haqqı. Nə demişdir? O zaman qonşu kanalların birindəydiniz və orada redaktorlar, məsələn, musiqi prodüserları, müğənilərdən işləyən, çağıran onları dəvət edən. Həmin insan özü, yəni ki... Mən deməmişəm də, yoxsa mən deməmişəm? Sən şərait yarat, mən danışım yavaş-yavaş. O vaxtı mən zəng elədim. Qoy deyim sənə. Dedim, bəs bir dənə, bir nəfər. Türkan adında qızlarını oxuyuram. Həsən Aloyan elə. Düşmən eləcəyəm. Düşsən Aloyanı. Həsən Aloyan elə. Doğrudan elə deymiş, hə? Apar oyana. Qurban olma Allah, zəmanə fırlanır, sən apar oyana dediyin qız. İndi burada gəlir. Gəl, sən özü dəvət eləyir. Yəni, bu mənə üçün çox sevindirəcək. Həqiqətən bu günləri mən... Deyirlər, məsəl üçün, Türkan özünə də deyirlər, həni Pərviz neynir, neynəmir. Xeyr, mən həmişə deyirəm ki, Pərviz birinci özü için edir, Türkanı sinələmir. Bu bir. Türkan ondan əgər gözəl istifadə edirsə, gözəl faydalanırsa, bu Pərvizi də sevindirici haldır. Və mən bu günləri fəxirlə, qürur hissiylə oturub, yəni, belə mənzərələri seyr eləyəndə o mənim özümə xoşdur. Ləzzət eləyir. O çox, yəni, mən bəyəq meyxanada iki bənd dedim, sonra bir dənə də baxarsan ona. Nəsə deyibi, bu deyil səsi sonra sabah. Səsi sabah çıxır. Səsi sabah çıxır.